Salam gözəl izləyicilər, gözəl qardaşlar. Gördüyünüz bu 500 baş damazlıq şişəklər satılır. Gözəl izləyicilər, gördüyünüz bu qoyunun 30 başı doğub, yerdə qalanı yerini yetiyi heyvanlardır. Bax, bunların hamısı birinci-ikinci qarına şişəklərdir. 350 dənəsi xam şişəkdir. Bir doğan, doğmayan. Gördüyün bax, bunlar hamısı xam şişəklərdir. Bax, bu bozların hamısı birinci-ikinci qarına şişəklərdir. Çoxu da əziz izləyicilər, bax, belə vecəyə sabahdır. Bunların hamısı xam şişəkdir. Bax, belə yedikdir. Kim alsa, kom da satılır, sizsə də satılır. Əziz izləyicilər, bu malla da dəyişirilir. Kom mal olsa, 80-90 baş mal olsa, malla da dəyişirilir. Babos yerə şeyh beyciyə sabahdır. Bizim bunların hamısı yetikdir. Dediyim kimi 30 dənə doğuv, içində 20 dənə qoş var, yerdə qalandı hamısı, bax belə birinci, ikinci qarına xam şişəklərdir. Kimin malı olsa nömrə yerləşdirəcəyin zəhv vura bilər. Kom mal 80, 70, 90, 100-ə qədər kimdə mal olsa problem yoxdur, dəyişərik. Bax, qaragöz şişəklər hamısı yedik. Qızıl yerində, beyciyə sabahı doğanda. 20 dənə də bax belə super toxum şişək, birinci, ikincidir. Keçən iki toğullar, bir də bir iki toxum erkəyi var içində. Bunlar hamısı qoyundur, bu yekələr. Təmizdə 500 başdır. 480-i qoyundur, 20 dənəsi də toxumluq erkəkdir. Kim alsa Allah onu qonaq yeri versin qardaş. Ya bunlar hamısı va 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 bota botdu va yetikdi. Əksəriyyəti də şişəkdi. Hamısını ətraflı çəkirəm. İzləyicilərimiz baxsın. Va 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 va. Yetikdi beciyə sabahdır. Çox içində bir 80-90 nənə baba belə votovat şişək var, bax. Doğur qızıl yelindir. Bunlar hamısı doğmuyor, birinci qarınadır.